Necə olur ki, biz ekzimer lazer əməliyyatından sonra yaxşı görürük? Ekzimer lazer şüaları heç bir halda gözün içərisinə təmas etmir, yalnız buynuz qişaya tətbiq olunur və buynuz qişanın şüa sındırıcılıq qabiliyyətini dəyişir. Miyopiya zamanı uzağı görə bilmir, yaxını isə yaxşı görür həmin insanlar. Şüa sındırma əmsalı burada dəyişdirilərək fokus nöqtə gözün içərisində deyil, artıq birbaşa gözün daxilində makula görmə mərkəzinə salınır və bunun sayəsində görmə daha ideal səviyyəyə çatır. Hipermetropiya zamanı isə göz uzaq məsafəni yaxşı görür, yaxın məsafəni pis görür və belə olduğu təqdirdə biz buynuz qişanın üzərində bu əməliyyatı icra edirik. Kənarlarda dikləşdirmə yaradırıq buynuz qişada lazer şüalarının sayəsində və görüntü yenidən makulanın üzərinə artıq fokuslanır. Bunun sayəsində hipermetrop gözlərdə daha yaxşı görürlər, amma normalda onlarda əşyanın xəyalı daha arxalarda alınır gözdən. Lakin əməliyyatdan sonra birbaşa makula üzərinə görmə mərkəzinə düşür. Və astigmatlarda isə buynuz qişa gözün üst səthi nahamar kələ-kötür olur. Ekzimer lazer şüaları gözün üst səthini hamarladır. Buynuz qişanın üzərinə hamarlatdıqdan sonra dağınıq görüntü aradan qalxır. Yəni daha fokuslanmış bir görüntü yaranır və bunun sayəsində astigmatizm olan gözlərdə daha təmiz, daha aydın, daha kölgəsiz şəkildə görə bilirlər.